Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanışını öldürmekte ittiham olunan meyhanatçı Rəşad Dağlı'nın cinayet işi üzere məhkəmə prosesi devam ettirilip. APA haber verir ki, bugün Bakı Ağır Cinayetler Məhkəməsinde hakim Leyla Əskərovanın sədirliyi ilə keçirilən iclasda Rəşad Dağlı'nın bıçak aldığı mağazanın satıcısı Xankişi Cəfərovun ifadəsi elan olunub. Qeyd olunub ki, Xankişi Cəfərov hazırda hərbi xidmətdədir. Ona görə məhkəmədə iştirak edə bilmir. Noyabrın 8-i gecə saat 4 radələri idi. Rəşad Dağlı mağazaya gəldi. Bir bıçak, iki qutu siqaret istədi. Bıçağı 45 manata satdım. 6 manat da siqaret pulu etdi. Mağazadan çıxandan sonra arxasıyla getmədim. Amma kameradan qara Niva'ya mindiyini gördüm. Daha sonra bildirilib ki, məhkəmə şahid qismində tanınmış sonuncu şahidin prosesə çağrılmasına ehtiyac görməyib. Onun istintaka verdiği ifadəsi elan olunmuş hesab olunub. İclasın davamında Rəşad Dağlı sərbəst ifadə verib.